Əziz izləyicilərimiz, bu gün biz sizə Xırdalan şəhərinin mərkəzində satışa çıxmış yeni bir iki otaqlı bina evi təqdim edirik. 16 mərtəbəli yeni tikili binanın 13-cü mərtəbəsində yerləşir. Ümumi sahə 52 kvadratdır. Təqdimata qonaq otağından başladıq. İki otağa düzəlmə mənzildir, kupçalıdır, suyu, qazı, işığı daimi var. İki işlək lifti var, geniş həyəti var. Yeraltı dayanacağı var. Burada qonaq otağımız yerləşirdi, gördünüz. Giriş qapısı, belə bir dəhlizi var. Girişin sol tərəfində sanitar qovşağımız keramogranitlə işlənib. Burada yerləşir yataq otağımız. Yataq otağının qarşısından balkona çıxışdır. Belə bir yataq otağımız var. Və mətbəximiz. Burada bizim mətbəx yerləşir. Belə bir mətbəximiz var. Mətbəxdən də balkona çıxış var. Keramogranit olan hissələr isti döşəmədir, kupçalıdır. Qiymət açıqlama bölməsində qeyd olunacaq. Səhifəmizi bəyənməyi unutmayın. Bu günə bu qədər. Sağ olun.